Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhə xəttində atəşkəs rejimini kobud sürətdə pozaraq növbəti dəfə təxribat törədib. Cəbhənin Tərtər rayonu istiqamətində düşmən tərəfindən açılan atəş nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçusu Xəlilov Elşən Vüqaroğlu şəhid olub. Azərbaycan Xarici İşlər Nazirliyi hadisə ilə bağlı bəyanat yayaraq bunu danışıqlar prosesini pozmaq cəhdi kimi qiymətləndirib. Nazirliyin yaydığı açıqlamada qeyd olunur ki, bu Ermənistan tərəfinin son günlər ard-arda törətdiyi ikinci təxribatdır və baş verənlərə görə bütün məsuliyyəti Ermənistan rəhbərliyi daşıyır. Baş vermiş bu təxribat məhz Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin qarşıdan gələn görüşünün ərəfəsində törədildi və bütün bunlar onu göstərir ki, Ermənistan tərəfi Ermənistan-Azərbaycan münaqişəsinin həlli üzrə aparılan danışıqları məhv etmək və ümumiyyətlə bölgədə gərginliyi artırmaq məqsədini güdürlər. Biz bir daha vurğulamaq istərdik ki, Ermənistan tərəfinin reallaşdırdığı bu ssenari üzrə tam məsuliyyət Ermənistan və onun rəhbərliyinin üzərinə düşür. Azərbaycan Respublikasının Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icması İctimai Birliyi də hesab edir ki, Ermənistanın növbəti təxribatı danışıqlar prosesinin pozulmasına xidmət edir. Təəssüf olsun ki, yenə də bu danışıqların deməli aparıldığı bir dövrdə həssas bir məqamların baş yəni həssas bir hadisələrin məqamların davam etdiyi bir dövrdə yenə də erməni tərəfi işğalçı qüvvələr öz təxribatçı hərəkətlərini davam elətdirirlər. Son günlər təmas xəttində baş verən hadisələr Azərbaycan əskərlərinin deməli atəş nəticəsində həlak olması, erməni işğalçı qüvvələr tərəfindən deməli həyata keçirilən destruktiv, işğalçı, aqressiv siyasətini bir daha təsdiq eləyir. Ona görə biz bu hərəkətləri Ermənistanın bu işğal təmas xəttində deməli atəşkəsi pozmasını qətiyyətlə pisləyirik. Ekspertlərin fikrincə Ermənistanın başlıca məqsədi danışıqlar prosesinin ləngiməsi, beləliklə də status quo-nun qorunub saxlanılmasına nail olmaqdır. Çünki danışıqların indiki mərhələsində geosiyasi şərtlər və mövcud reallıqlar rəsmi Yerevanın siyasi iradə nümayiş etdirməsini zərur edir. Lakin Ermənistan hakimiyyəti buna hazır deyil. Düşünürəm ki, Yerevan sülh istəmir. Onlar qəsdən istəyirlər ki, status quo dəyişməsin. Çünki düşünürlər ki, status quo nə qədər çox davam etsə, ola bilsin ki, hansısa ölkə təzyiqlər altında Qarabağdakı separatçı rejimin müstəqilliyini tanıya bilər. Düşünürlər ki, bundan sonra da başqa kompromislərə getmək olar. Lakin Azərbaycan heç vaxt onun ərazisində ikinci erməni dövlətinin yaradılmasına imkan verməyəcək. Azərbaycan никогда не позволит, чтобы создали вторую армянскую государство на его территории. Xatırladaq ki, son vaxtlar Ermənistan silahlı qüvvələri cəbhə xəttində intensiv şəkildə təxribat törətməyə başlayıb. Daha əvvəl təmas xəttinin Ağdam istiqamətində Ermənistan əsgərlərinin açdığı atəş nəticəsində Azərbaycan ordusunun mayoru Aqil Umarov şəhid olub. Ermənistanın baş naziri Nikol Paşinyanın Sankt-Peterburq forumu zamanı cəbhə xəttində Ermənistan əsgərlərinin təxribatlar törətdiyini təkzib etməyə çalışmışdı. Lakin Ermənistan Müdafiə Naziri David Tanayan Azərbaycan əsgərlərinin öldürülməsi əmrini şəxsən verdiyini etiraf edib. Bu ölkənin Müdafiə Nazirliyi Tanayanın Azərbaycan əsgərlərinin atəş açaraq öldürən erməni hərbçisini mükafatlandırdığı barədə də məlumat yayıb. Ekspertlər hesab edir ki, beynəlxalq ictimaiyyət Ermənistanın təxribatlarına sərt reaksiya verməli və bu ölkənin işğalçı siyasətinin, sülh danışıqlarının sabotaj etməsinin qarşısı alınmalıdır. Fərəsabir qızı Şəmistan Məmmədov, İsmira Əliyeva, CBC.